Necə xoşbəxt həyatım var idi. Sakit ailəm, gül balalarım. Elə bilirdim həmişə belə olacaq. Həmişə xoşbəxtlik üzümə güləcək. Həmişə ailəmin başında dayanacağım. Balalarımı böyüdəcəm. Xırda problem olanda da bir təhər yoluna qoyacağım. Axı özümü səbirli, güclü hesab edirdim. Lakin bir anda elə bil qara bulutlar aldı başımın üstünü. Tufan əsdi, zəlzələ oldu. Bir anda hər şey alt üst oldu. Elə bil bir anda həyatın alt üstünə çevrildi. Səs səsin! Sən mənim xalam oğlumun adını batırsın. Sən edirsin, sən! Mən elə bilirdim güclüyəm, səbirliyəm. Amma birdən-birə elə bir şərə böhtana düşdüm ki, məndə nə gücü qaldı, nə də səbir. Ən ağır, ən çirkin böhtana saldılar məni. Şər atdılar. Aciz bir qadının həyatı ilə oynadılar. Rəhm eləmədilər mənə. Halıma yanmadılar. Ayaqlar altına aldılar. Tapdadılar. Əzdilər. Sənin o atlanan yoxdur. Eşdin məni? Yalvarıram, aparma oğlumu. Öldür mən, aparma oğlumu. Yalvarıram azar. Sən mənə hələ çox yalvaracaqsan. Ən yaxınlarım, doğmalarım da mənə inanmadılar. Həqiqəti eşitmədilər. Qulaqlarını bağladılar. Gözlərini yumdular. Heç kim həqiqəti bilmək istəmədi. Hamı gözlə gördüyünə inandı. Heç nə düşünmədi, heç nə fikirləşmədi. Sadəcə inandılar. Bir vəhşinin yalanı mənim fəryadımdan daha inandırıcı göründü. Evimi dağıtdılar. Tək sənin evin dağılmadı. Sənə görə hamımız rüsvay olduq. Adımız bədnam oldu. Gül kimi cavan bacın öldü sənə görə. Sən öldürdün bacını. Sən səbəbkar oldun hər şeyə. Hər şey sənin ucbatından oldu. Allah başına daş salsın, ay bala! Onu mən yox. Siz öldürdünüz. Sizin qınaqlarınız mənim bacımın canını aldı. Siz qıydınız ona. Siz. Mənim heç bir günahım yox idi. Hamımızın hayatını sen alt üst elədin. Cəhənnəmə döndərdin. Sənin o bəd əməlin olmasaydı, hər şey necə gözəl idi. Mənim qızımın da ailəsi sənin ucbatından dağıldı. Amma sən də mane olmadın. Elə həmişə bəhanəni başqalarının boynuna atdın. Sən həmişə günahı başqalarında gördün. Qızının ailəsini də mən yox. Sən dağıtdın. Sənin itki, sənin inahkarlığın, tərsliyi. Oh, ay Allah, yıxılmışdım. Az nisə, az sən kimsən sən mənim qızımı əl qaldırırsan, hə? Kimsən sən? Mənim də səhvlərim oldu. Amma mən hər şeyi bağlarım üçün elədim. İstədim ki, onlar xoşbəxt olsunlar. Bunu başa düşsəydilər, mənim dediklərimi eləsəydilər, başlarına bu cür faciələr gəlməzdi. Sonra nə oldu? Ala bildiyin istədiyini, xoşbəxt eləyə bildin balalarına. Niyə? Niyə sən hər şeyi öz əllərinlə məhv elədin? Özünü haqlı bildin. Övladlarına düzü səhvdən ayırmaq öyrətmədin. Həmişə onların səhvlərini örtdün. Düz yol göstərmədin. Sus! Mən belə olsun istəmədim. Mənim günahım yoxdur. Mən anayam. Balamı öz əllərimlə odata bilməzdim.
Krala bunu eləyə bilməzdim. Bəs Gülşən, o sənin övladın deyildi. Bəs Şamil, o da bir qadının övladıydı. Başqa yolum yox idi. Susmağa məcbur idim. Bəs vicdanın onu necə susdura bildin? Mən balalarının içini də itirə bilmərəm. Buyursun, yalvarım, nəyiz? Yalvarım, yalvarım. Yalvarım, mən balalarım bana. Ayırma, ayırma mənim balalarımla. Bilirəm. Bəs sən niyə dinmədin? Axı sən də sustun. Çünki balalarını fikirləşməliydin. Balalarımı fikirləşdim. Fikirləşməsəydim, həyatım başqa cür olardı. Mən o videonu gördüm. Sənin günahın yoxmuş. Bilirəm, bəlkə inanmayacaqsın, amma dediklərim doğrudur. Amma olanları unuda bilmədim. Bir qadın hər əzaba dözə bilər, hər şeydən keçər, hər səhvi bağışlaya bilər. Amma biri onun namusuna dil uzatsa, onu bağışlaya bilməz. Bunu unutmaq, yaddaşdan silmək mümkün deyil. Mən hər şeyi unutmağa hazıram. Hər şey düzəldi. Düz deyirsən. Mən indi balalarımın yanına qayıtmışam. Sən də məni bağışlamısan. Elə bu. Bu qədər. Bəs mənim əzablarım. Bəs mənim yaşadıqlarım. İtirdiklərim. Bunları kim qaytaracaq mənə? Hər şeyi silib atmaq bu qədər asandır. Mən bağışlaya bilmirəm. Qadın evladı üçün hər çətinliyə dözür. Bəs sən, Nərinin də sənin övladın idi. Amma sən onu atdın. Uzun illər heç xəbər tutmadın. Anasız nə zülümlər çəkdiyini düşünmədin. Sənin düşündüyün qədər zalım deyiləm mən. İnsan gənc olanda çətinliyə dözmür. Çox gənc idim, çarəsiz idim. Yox, Gülsar. Onlar övladını atmağın üçün səbəb deyil. Sən asan yolu seçdin. Başqa çarəm yox idi. Yol göstərənim olmadı. Ağlım başıma gələndə artıq gec idi. Amma gec də olsa ona sahib çıxdım. O biri balalarımdan ayırmadım, seçmədim. Hamısı üçün əlimdən gələni elədim. Günahkaram bilirəm. Amma mənim düşdüyüm vəziyyətə kim düşsəydi belə eləyərdi. İndi siz deyin. Başqa neynəmək olardı ki? Mənim yerimə kim olsaydı, neynəyərdiniz? Amma düzünü deyin, neynəyərdiniz?